Salam əziz şagirdlər, bugünkü dərsimizin mövzusu 2-ci Dünya Müharibəsi və Azərbaycan. 1939-cu ildə tarixin ən böyük müharibələrindən biri başlayır. Belə ki, faşist Almaniyası Polşa üzərinə hücuma keçir və beləliklə dünya yeni bir müharibəyə şahid olur. Bu müharibədə bir çox dövlətlərin iştirak etdiyinə görə Dünya Müharibəsi adlanır. Bildiyiniz kimi, belə bir müharibə 1914 və 18-ci illər arasında baş verdiyinə görə, o sadəcə birinci müharibə olduğuna görə, bu müharibə sadəcə ikinci olduğuna görə, bir çox dövlətlərin iştirak etdiyi müharibə olduğuna görə, ikinci dünya müharibəsi adlanır. Bu müharibə əvvəlki müharibələrdən daha qanlı və daha dəhşətli bir nəticəyə malik bir müharibə idi. Bu müharibədə təsəvvürünüzə gətirin ki, dünyanın o dövrdə 80-ə yaxın dövləti var idi və bu dövlətlərdən 62-si bu müharibədə iştirak edirdi. Bu müharibə 2 sentyabr 1945-ci ildə başa çatmışdır və bu müharibə nəticəsində 10 milyonlarla insan həlak olmuşdu. Belə ki, təxmini olaraq döyüş meydanlarında 27 milyondan artıq hərbiçi qətlə yetirilmiş və bundan əlavə də 25 milyondan artıq dinc əhali bu müharibənin qurbanına çevrilmişdi. Ümumiyyətlə, 60 milyondan artıq insan bu müharibənin demək acı nəticələrini öz ölümləri ilə yaşamışdılar. Bu, hal-hazırda siz kadrda həmən müharibədə iştirak edən əsas tərəfləri görürsünüz. Belə ki, bir tərəfdə faşist Almaniyası, faşist İtaliyası və şovinist Yaponiyası, digər tərəfdə isə SSRİ, Böyük Britaniya və Amerika Birləşmiş Ştatları var idi. Və bilirsiniz ki, Azərbaycan o dövrdə Azərbaycan SSRİ olaraq mövcud idi və Azərbaycan SSRİ dövlət kimi SSRİ dövlətinin tərkibində idi və ona görə də Azərbaycan SSRİ həmən müharibənin iştirakçılarından birinə çevriləcək. Əziz şagirdlər, digər xalqlar kimi Azərbaycan xalqı da dünyanı o dövrdə lərzəyə gətirən faşist Almaniyasına qarşı mübarizə aparmışdır və faşistlərə qarşı mübarizədə xalqımız seçilən xalqlardan, dövlətimiz seçilən dövlətlərdən biri idi. Bu mübarizədə xalqımız həm ön cəbhədə, həm arxa cəbhədə uğurla iştirak etmişdi. Təsəvvürünüzə gətirin ki, Azərbaycanda o dövrdə 600 bindən çox demək gəncimiz həmən müharibənin iştirakçısına çevrilmişdi və bunlardan təxminən yarısı 300 minə yaxını həmən müharibədə qəhrəmancasına həlak olmuşdu. Və o dövrdə Bakı Sovet ordusunun cəbhəxanasına çevrilmişdi. Uşaqlar, cəbhəxana silah döyüş sursatı, hərbi texnikanın hazırlandığı və saxlandığı yerə deyilir və Bakı döyüş demək ki, ön cəbhəni silah sursatlarla, mərmilərlə və digər lazım olan avadanlıqlarla təmin edirdi. Bundan əlavə bilirsiniz ki, Bakı nefti də çox önəmli idi və Bakı nefti olmasaydı, bəlkə də bu müharibədə faşist Almaniyası üzərində qələbə daha qısa müddətdə baş verməzdi. Çünki Bakı nefti demək olar ki, o dövrdə Sovet tanklarının, Sovet təyyarələrinin %70%-ni təmin edirdi. Və ona görə də həm Bakının cəbhəxana olması, həm də Bakı nefti SSRİ dövləti üçün çox önəm kəsb edirdi. Amma bununla yanaşı həm də faşist Almaniyası üçün də mühüm əhəmiyyət kəsb edirdi. Hətta faşist Almaniyası Bakını tutmaqla bağlı xüsusi bir plan da hazırlamışdı. Və əgər Bakını ələ keçirsəydilər, bu onların üçün təbii ki, böyük uğur ola bilərdi. Və daha sonra bizim alimlərimiz təyyarə benzininin istehsalında yeni üsullar kəşf edirlər və bu üsulların kəşfi ilə yanacaq istehsalı daha da artır və beləliklə, dediyim kimi, Bakı nefti müharibənin qələbə ilə nəticələməsində böyük önəm kəsb etmişdi. Bundan əlavə, Azərbaycan ərazisində və azərbaycanlılardan ibarət xüsusi hərbi dəstələr, diviziyalar yaradılırdı və bu diviziyalar işğala məruz qalmış bir çox şəhərlərin və kəndlərin azad olunmasında iştirak etmişdir.
Məşhur diviziyalardan biri 416-cı diviziyadır və bu diviziya demək olar ki, Qafqazdan başlayır və ta Berlinə qədər olan bütün əməliyyatlarda, hərbi əməliyyatlarda iştirak edib və hətta Berlinə daxil olan ilk qoşun hissələrindən biri məhz bizim 416-cı diviziyamız hesab olunur. Hal-hazırda siz 416-cı diviziyanın əsgərlərini görürsünüz, tankını görürsünüz və eyni zamanda müharibədə iştirak edən bir neçə qəhrəmanlarımızı görürsünüz. O sırada Həz Aslanov, Ziya Bünyadov və Mehdi Hüseynzadə və digərlərini siz bu rəsimdə görürsünüz. İndi isə, əziz şagirdlər, gəlin həmən müharibədə qəhrəmanlıq göstərmiş bəzi azərbaycanlı qəhrəmanlarımızı tanıyaq. İlk öncə sizə İsrafil Məmmədovu təqdim etmək istəyirəm. İsrafil Məmmədov 1919-cu ildə anadan olub. O, azərbaycanlı olaraq Sovet İttifaqı qəhrəmanı adını almış ilk azərbaycanlı hesab olunur. Onun başçılıq etdiyi kiçik hərbi dəstə demək düşman hücumlarının qarşısını alır və mövqeylərini tərk etmirlər və beləliklə həmən döyüşdə 70-dən çox faşist əskərini və zabitini öldürür. Bu döyüş məşhur Pustinka yaxınlığında döyüşdür və bu döyüşdən sonra İsrafil Məmmədova Sovet İttifaqı qəhrəmanı adı verilir. Bu gün də Gəncədə onun adına deməli abidə ucaldılmış, onun ev muzeyi vardır, eyni zamanda onun adına küçələr və məktəblər adlandırılmışdır. Hal-hazırda kadrda siz İsrafil Məmmədovun Gəncədəki ev muzeyini görürsünüz və eyni zamanda qəbrüstü abidəsini görürsünüz. Gəncədə Xanbağa adlanan yerdə yerləşir. Sıradakı qəhrəmanımız Həz Aslanovdur. Həz Aslanov 1910-cu ildə Lənkəranda anadan olmuşdur. Həz Aslanov əsas tərəfi odur ki, o yeganə azərbaycanlıdır ki, iki dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdür. O, tank qoşunları general-mayor rütbəsinə qədər yüksəlmiş və əsas döyüş yolu Moskva yaxınlığındakı döyüşlərdən başlayır və burada o, demək, Sovet qoşunlarını və hərbi sürsat daşıyan maşınları düşmənin mühasirəsindən azad etdiyinə görə ilk əsas uğurlarını oradan qazanmışdır. Daha sonra məşhur Stalinqrad döyüşü baş verir və bu Stalinqrad döyüşündə igidlik göstərən və qəhrəmanlıq göstərən əsas qəhrəmanlardan biri də məhz Həz Aslanovdur. Məhz Stalinqrad vuruşmasındakı qəhrəmanlıqlarından sonra da ona ilk dəfə Sovet İttifaqı qəhrəman adı verilmişdi. Daha sonraki dövrdə Həz Aslanov öz igidliklərini davam etdirir və digər Sovet kəndlərinin və qəsəbələrinin azad olunmasında iştirak edir və növbəti qəhrəmanlıqları ona səbəb olur ki, ona növbəti dəfə Sovet İttifaqı qəhrəmanı adı verilir. Amma təəssüflər olsun ki, bu adın təqdimatı çox-çox sonra, yəni 1991-ci ildə baş verir. Xalqımızın igid qəhrəmanı 1945-ci ildə müəmmalı şəkildə dünyasını dəyişir, öldürülür. Hələ də onun ölümü ilə bağlı müəyyən şübhələr var ki, onu ola bilsin ki, Azərbaycanı istəməyən qüvvələr aradan götürmüşdür. Həz Aslanovun da təbii ki, xatirəsini xalqımız əziz tutur. Onun Bakıda doğulduğu Lənkəranda ona abidələr uzaldılmış, onun adına zabitlər evi vardır, küçə, park, mədəniyyət evləri, hətta gəmi belə onun adına adlandırılmışdır. Həz Aslanova bir neçə roman, poema, hekayə, şeir həsr edilmiş və hətta ona xüsusi bir film də çəkilmişdir. Əziz beşincilər, müharibə illərində ön cəbhədə savaşan əskərlərlə yanaşı, eyni zamanda düşmənin tutduğu ərazilərdə, yəni düşmənin arxa cəbhəsində fəaliyyət göstərən partizan qüvvələri də mövcud idi. Və partizan nə deməkdir? Partizan düşmənin arxasında mübarizə aparan silahlı dəstəyinin üzvlərinə deyilir. Partizan dəstələrində minlərlə azərbaycanlı iştirak etmişdi. Onlardan bir neçə örnək vermək istəyirəm. Bunlardan biri Əhmədiyyə Cəbrayılovdur. Əhmədiyyə Cəbrayılov 1920-ci ildə Şəkidə anadan olmuşdu. O, Fransanın azad edilməsində uğurla iştirak etmiş və qəhrəmanlıqlar göstərmişdi və daha sonra da Fransanın ən yüksək orden və medallarına layiq görülmüşdü. Hətta o, bu mükafat və bu medal xüsusi bir medal idi və bu medala layiq görülən
həmən əsgər hərbi paradda generaldan öndə gedirdi. Əziz şagirdlər, onun oğlu Mikail Cəbrayılov sonralar bizim Qarabağda gedən döyüşlərdə iştirak etmiş və Qarabağ müharibəsi şəhididir, həm də Azərbaycanın milli qəhrəmanıdır. Növbəti qəhrəmanımız Mehdi Hüseynzadədir. Mehdi Hüseynzadə 1918-ci ildə Bakıda anadan olmuşdur. Onun ləqəbi Mikhailo idi. Onu Mikhailo kimi tanıyırdılar və o mahir bir kəşfiyyatçı idi. O, alman dilini çox mükəmməl bilir və partizan dəstələrində layiqincə xidmət edirdi. O, gah kəndlilərin, gah zabit formasının üzərində daşıyaraq almanları çaşdırır, almanlar haqqında ciddi məlumatlar əldə edir və daha sonra da partlayışlar törədirdi və bir çox alman zabitinin öldürülməsində məhz onun əli vardır. Hətta örnək olaraq, belə bir misal çəkmək olar ki, o, kiçik bir partizan dəstəsi ilə faşistlər üzərinə hücuma keçir və bir çox əsiri azad edir. Sonra bir faktı da demək olar ki, o, alman zabitlərinin yığışdığı kinoteatr zalını partladır və həmən kinoteatr zalında yüzlərlə alman zabiti öldürülür. Və hətta almanlar, faşistlər onun yaxalanması üçün böyük məbləğdə pul mükafatı belə qoymuşdular. Daha sonra o, müharibənin sonlarına yaxın döyüşlərin birində qəhrəmancasına şəhid olur, ölür. Ondan sonra, ölümündən xeyli sonra olsa da ona Sovet İttifaqı qəhrəmanı adı verilmişdir. Mehdi Hüseynzadə haqqında da çoxlu kitablar, əsərlər yazılmışdır. Onun da adını daşıyan bir çox küçələrimiz var. Eyni zamanda abidələr uzaldılmışdır. Və bilirsiniz ki, Mehdi Hüseynzadəyə həsr edilmiş məşhur bir Azərbaycan filmi var. Uzaq sahillərdə film adlanır. Ona da baxmanızı tövsiyə edirəm. Əziz şagirdlər, bugünkü dərsimiz bitmişdir. Sonda iki tapşırıq vermək istəyirəm. Birincisi, Əhmədiyyə Cəbrayılov və Mehdi Hüseynzadəni Eyler-Venn diaqramına uyğun şəkildə müqayisə etmək. İkinci tapşırığımız, internet resurslardan istifadə edərək 2-ci Dünya Müharibəsində iştirak etmiş Azərbaycanlı qəhrəmanlar Ziya Bünyadov, Həbibullah Hüseynov, Adil Quliyev, Qafur Məmmədov və Tərlan Əliyarbəyov kimi qəhrəmanlarımız haqqında məlumat toplayın və təqdimat hazırlayın. Beləliklə, dərsimiz başa çatmışdır. Gələn dərslərdə görüşənə dək, sağ olun.